Siyasətin izahlı lüğəti efirdədir. Birləşmiş Krallıqda Kral 3-cü Charles'ın şəkli olan yeni sikkələr təqdim edilib. Parlamentli monarxiyada monarxın səlahiyyəti nə qədərdir? Sualımızı Siyasi Elmlər üzrə fəlsəfə doktoru, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin baş məsləhətçisi Mətin Məmmədli cavablandırır. Parlamentli monarxiya dövlətin idarəetmə formasında monarxın mövcud olduğu, lakin onun səlahiyyətlərinin məhdud olduğu bir sistemdir. Bu idarəetmə formasında qanunvericilik və icra hakimiyyəti seçilmiş parlament və hökumət tərəfindən həyata keçirilir. Monarx isə daha çox simvolik və təmsilçilik funksiyasını yerinə yetirir. Belə sistemlərdə monarxın rolu əsasən milli birliyi qorumaq və dövlətin tarixini və ənənələrini təmsil etməkdir. Parlamentli monarxiyada monarxın səlahiyyətləri adətən konstitusiya ilə məhdudlaşdırılır. Məsələn, Böyük Britaniyada Kraliça 2. Yelizaveta və hazırda Kral 3. Charles qanun layihələrini təsdiqləsə də, bu səlahiyyət sırf formal xarakter daşıyır və real siyasi qərarlar hökumət tərəfindən qəbul edilir. Monarx hökumətin təkliflərini təsdiqləyir və simvolik olaraq parlamentin açılışını həyata keçirir. Parlamentli monarxiya ilə bağlı digər nümunələri də qeyd etmək olar. Bugün bir sıra Avropa dövlətlərində də belə bir sistem, yəni parlamentli monarxiya sistemləri, idarəetmə sistemləri mövcuddur.